Azərbaycan da Rusiyanın xoş münasibətləri istəmək düşmən olmaq demək deyil Azərbaycana. Məsələn, həm yaxşı yadıma gəlir ki, 90-cı ilin əvvəllərində mən şey deyəndə ki, Rusiyaya şular atmayın, Rusiyaya kəllə atmayın, mənə dedi ki, Rus pərəst. Bu sözləri Kanal 10-ca müsahibəsində politolog Zərdüşt Əlizadə deyib. Mən dedim o kişi, xəritəyə baxın, Azərbaycandan şimalda nəhəng bir dövlət var. Nüvə rəkit silahı olan bir dövlət var. Bu dövlətdən hamı dünyada qorxur, Amerikadan ondan qorxur. Amma bu dövlətdən dil tapmaq lazımdır. Azərbaycan balaca cavan dövlətdir. Dil tapmaqda mənim deyir ki, Zərdüşt Əlizadə Rus pərəst. Deyirdim, İrana şular atmayın, İrana təpik atmayın, baxın xəritəyə. Cənubda böyük bir nəhəng dövlət var, qədim dövlət var. O ilə heç Amerika bacarmır. Mənə deyir ki, İran pərəstdir. Məsələ pərəstlikdə deyil. Məsələ realist yanaşmadır. Zərdüşt Əlizadə bildirib ki, real xarici siyasət lotuluq tələb etmir. Dilinin altına qənd qoymalısan, müəyyən güzəşlərə hazır olmalısan. Bəzi sosial şəbəkələrdə oxuyuram. Rusiya bunu deyək, Rusiya belə vuraq, hara vurursan, necə vurursan, nəyə vurursan. Azərbaycanı Suriyaya çevirmişsin, bərbad xarabazaya çevirmişsin, onda vurmaq olar. Amma əgər ağınla hər işi vermişsin, dilin altına qəm qoymalısın. Danışmalısın mədəni və müəyyən güzəşlərə hazır olmalısın. Çünki biz ondan haqqımızı istəyirik. Haqqımızı halən, fəvrən də tələb edə bilərik. 2 ildən sonra, 3 ildən sonra, amma etkisiz. Zərdüşt Əlizadə Qazaxıstanın Rusiya ilə münasibətlərini misal çəkərək onların Rusiya ilə münasibətlərini ağılla qurduğunu söyləyib. Baxın, Qazaxıstan necə qurmuşdur Rusiya ilə münasibətləri? Nursultan Abişirik, Nazarbayev, Rusiyanın bir növbəli müttəfiqi. Rusiya Qazaxıstana nə elədi? Yox, eləmədi. Amma kim elədi? Ukrayna elədi, Moldova elədi, Gürcistan elədi, Azərbaycan elədi, bizə elədi. Amma Nursultan Nazarbayev, Rusiyanın dostu, Rusiyanın qardaşı deyilə Qazaxıstanı müstəqil dövlət gücləndirdi, sabit qədəm elədi, münasibətlərin qurdu, indi bu şey etmir Qazaxıstanı.